Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Keçid edək əsas xəbərlərimizə. Bugün dünyada, ümumdünya migren günüdür. Məsələ burasındadır ki, bu xəstəlikdən qadınlar kişilərdən 2 dəfə daha çox əziyyət çəkir, amma bu xəstəliyin qəribə bir özəlliyi var ki, 50 yaşından sonra da səngiyir. Əgər xatirinizdədirsə, ötən həftə Azərbaycanlı, dünya şöhrətli alim Məsud Aşinanın migrenin əleyhinə olan bir yöntəm, üsul tapdığı haqqında məlumat vermişdik. Yəni, migren ağrısı artıq tarixə qovuşur. Bu münasibətlə isə bütün migren xəstələrini təbrik edirik, çünki artıq onların xəstəliyinin müalicəsi var. Planetin təxminən hər 7 sakini migrenə əziyyət çəkir. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə xəstəlik əhali arasında əlilliyə səbəb olan səbəblər siyahısında 9-cu yerdədir. Rəsmi olaraq nevroloji xəstəlik hesab edilən migren bir tərəfli lokalizasiya və zonquldayan baş ağrısı ilə xarakterizə olunur. Bir neçə saatdan 2-3 günə qədər davam edir. Migrenin inkişaf mexanizmi hələ tam başa düşülməyib. Səbəblərinin ən çox genetik meyillik, həmçinin beynin neurofizioloji və biokimyəvi prosesləri olduğuna inanılır. Qadınlar kişilərə nisbətən təxminən 2 dəfə daha çox migrendən əziyyət çəkir. Xəstəlik 50 ildən sonra adətən geriləyir. Migren tutmasına tamamilə fərqli amillər səbəb ola bilər. Qidalanma, stres, hava dəyişikliyi və s. Onlara triggerlər deyilir. Həkimlər bu faktorları müəyyən etmək və mümkünsə gələcək migrenlərin qarşısını almaq üçün migren gündəliyi saxlamağı məsləhət görür. Müəyyən qidaların migren tutmalarının inkişafına kömək etdiyinə inanılır. Bunlara şokolad, sitrus meyvələri, pendir, şərab və qəhvə daxildir. Xatırladaq ki, dünya şöhrətli Azərbaycanlı alim Məsud Aşinə migren xəstəliyinin dərmanını tapıb. O bu nəticəni bir qrup alimlə birlikdə əldə edib. Təəssüflər olsun ki, meymun çiçəyi artmağa davam edir. Düzdür, tempi o qədər də sürətli deyil, amma ləng yeriyib uzun müddətli qalma ehtimalı da var. Meymun çiçəyinə yoluxma artıb. Pakistanda 6-cı yoluxma halı qeydə alınıb. Pakistan Səhiyyə Nazirliyindən verilən açıqlamada qeyd olunub ki, Zir rayonunda yaşayan və yaxın şərq ölkələrin birindən qayıdan şəxsdə Mpox virusu aşkar edilib. Bildirilib ki, həmin şəxs hava limanında tibbi müayinənin nəticəsi müsbət çıxdıqdan sonra karantinə alınıb. Pakistanda aşkarlanan 7 yoluxmanın ölkə xaricindən gələn şəxslərdə aşkarlandığı bildirilib. Qeyd edək ki, meymun çiçəyi virusu avqustun 14-də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən ictimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edilib. Düşünürəm ki, bu qərar haqqında eşidəndən sonra çoxlarınız depressiyaya düşməyə qorxacaqsınız. Məsələ burasındadır ki, artıq yanvarın birindən depressiyaya düşən insanların müalicəsi elektroşoklu olacaq. Təbii ki, bizim ölkəmizdə yox, Rusiyada, amma düşünürəm ki, Rusiyada qəbul edilən qərarların əksəriyyəti bir müddət sonra bizim ölkəmizdə də tətbiq olunur. Ona görə də elə bəri başdan depressiyadan uzaq durmaq öyrənim. Məsələ ilə bağlı isə Azərbaycan Psixiatriya Assosiasiyasının prezidenti Nadir İsmayılovdan müsahibə aldıq. Baxaq görək, professor bizə məsələ ilə bağlı nələri izah etdi və ümumiyyətlə elektroşoku depressiyası olan insanlarda istifadə etmək nə qədər doğrudur? 1 yanvar 2025-ci il tarixindən etibarən psixiatrlar üçün təlimat yenilənir. Şəxsiyyətin spesifik pozuntularının diaqnostikası və müalicəsi üçün Rusiya Səhiyyə Nazirliyinin klinik tövsiyələrində digər müalicə bölməsinə elektrokonvulsiv terapiya, cəmiyyətdə elektroşok, cəngi olma kimi bilinən üsul əlavə edilib. Sənəddə bu metodun bəzi ağır depressiya hallarında istifadəsi tövsiyə olunur. Bu qərar Rusiyada kütləvi müzakirələrə səbəb olub. Sosial şəbəkə istifadəçiləri Gugu yuvası üzərində uçarkən filmini və digər psixik xəstələrə işgəncə verilən bədii filmlərdən ürək ağrıdan səhnələr paylaşıb, etiraz edir. Təlimatda deyilir ki, pasiyentə mümkün müalicə üsulu kimi elektroşok, yəni cəng olma haqqında onun riskləri və faydaları barədə ətraflı məlumat verilməli, xəstədən yazılı razılıq alınmalıdır. Müstəsna hallarda elektrokonvulsiv terapiya xəstənin razılığı olmadan tibbi komissiyanın qərarı ilə həyata keçirilə bilər. Azərbaycan Psixiatriya Assosiasiyasının prezidenti Nadir İsmayılovdan Rusiyada qəbul edilən təlimata münasibət bildirməyini xahiş etdi. 1985-ci ilə qədər çox geniş tətbiq olunurdu. 1985-ci ildə hələ SSRİ vaxtı
bir əmr çıxdı. Bir neçə müalicə vasitələrinə biraz nəzarət qoydular. Həkim komissiyasının qərarı ilə o müalicələr aparıla bilər. Ancaq müasir həkimlər belə qərar qəbul etdi ki, qadağandır. Eyni zamanda insulin müalicəsini, sulfazin müalicəsini dayandırdılar. Müalicəvi təsiri var, ancaq çox hallarda yox. Ancaq o müalicənin müsbət cəhəti də var, mənfi cəhəti də var. Müsbət cəhəti ondan ibarətdir ki, bir çox ağır xəstələri vəziyyətdən çıxardır. Ancaq bəzi hallarda əks təsir edir. Xatırladaq ki, elektrokonvulsiv terapiya, elektroşok və ya cəng olma baş beyinə elektrik cərəyanın təsiri zamanı süni qıc olmaların törədilməsidir. Depressiyalar zamanı bu müalicəyə göstərişlərə xəstənin somatik vəziyyətini pisləşdirən, yüksək intihar təhlükəsi, psixotik depressiya, dərin həssaslıq və ya antidepressant qəbulunun çətin keçirilməsi pasientin şəxsi istəyi aiddir. Cəng olmanın əlavə təsirlərinə ürək bulanması, baş və əzələ ağrıları, hipostezia aiddir. Bundan əlavə, sümü əzələ travmaları, dişlərin zədələnməsi, mialgiya, ürək damar pozuntuları, kognitiv funksiyaların qısa müddətli pozuntusu kimi hallarda qeydə alınır. Müasir dövrdə telefonların insanın onurğasına təsir etməyi danılmazdır. Amma bütün bunlardan ziyadə insanın onurğasına təsir edən ən vacib nəsnələrdən biri də çantalardır. Məsələ burasındadır ki, ağır çantalar uşaqların onurğalarında müxtəlif xəstəliklər yaradır. Bugün sizə çantaların ölçüsü və çəkisi hansı normalarda olmalıdır ki, övladlarınızın onurğasında problem yaranmasın? Sualının cavabını vermişik, birlikdə baxaq. Uşaqlarda bel çantasından düzgün istifadə edilməməsi dayaq hərəkət sistemində ciddi problemlər yaradır. Yeni tədris ilinin başlamasına sayılı günlər qalıb. Valideynlər övladları üçün bazarlıq edir, məktəb alışverişinə çıxır. Məktəb alışverişində ən önəmli məsələlərdən biri düzgün çanta seçimidir. Mütəxəssislər bildirir ki, bel çantasından yanlış istifadə bel, boyun ağrıları, onurğa əyriliyi kimi müxtəlif dayaq hərəkət sistemi problemlərinə səbəb olur. Türkiyəli mütəxəssis doktor Ayça Uranşan məktəblilərə çantaları ilə bağlı xəbərdarlıq edib və diqqət etməli olduğumuz məqamları vurğulayıb. Bel çantasının çəkisi uşağın çəkisinin 10%-dən çox olmamalıdır. Məsələn, uşağın çəkisi 40 kq-dırsa, onun istifadə etməli olduğu çantanın maksimum çəkisi 4 kq-dır. Omba nahiyəsinə qədər asılmış kürək çantaları tövsiyə olunmur. Bütün oyuncaqların üzərində 1 yaşından 5 yaşına qədər uşaqlara kiçik həcmli oyuncaqlar vermək olmaz yazılar var. Amma valideynlər buna baxmayaraq, yenə də öz uşaqlarının hansısa bir intellektual biliklərini artırmaq üçün bu cür oyuncaqları alırlar. Nəticədə nə olur? Balacalar dərk etmirlər və həmin o həcmləri kiçik olan oyuncaqları udurlar. Nəticə isə növbəti sujetdə. Cərrahlar uşaqdan 50 maqnit topu çıxarıb. Məlumata görə, Rostov-na-Donu şəhərində uşaq klinik xəstəxanasının cərrahları əməliyyat keçirərək 50 ədəd maqnit topunu udan uşağı xilas edib. Valideynlərin sözlərinə görə maqnit topları uşağın bacarıqlarını inkişaf etdirmək üçün alınıb, ancaq balaca onları yeyib. Uşağın heç bir ağrısı olmayıb, sadəcə baş verənləri valideynlərinə özü deyib. O təcili tibbi yardım şöbəsinə aparılıb. Rentgen müayinəsindən sonra məlum olub ki, maqnit toplarını endoskopla çıxarmaq mümkün deyil, çünki yad cisimlər mədənin submukozal və əzələ qatında yığılıb. Bütün maqnitləri çıxarmaq üçün bağırsaq və mədə boşluğunu açmaq lazım olub. Buna görə də cərrahlar qarın boşluğunda mürəkkəb əməliyyat keçirib. Valideynlər bir neçə saat sonra təcili tibbi yardım şöbəsi ilə əlaqə saxlasaydı, körpənin sağlamlığı üçün nəticələr daha ağır olardı, deyə həkimlər bildirib. Əməliyyat uğurla keçib uşağın vəziyyəti yaxşı olaraq qiymətləndirilir. Bu xanımlar burunlarını nəyə görə bu hala salıblar? Daha gözəl görünmək üçün, ailə qurmaq üçün, yoxsa çox gözəl olduqları üçün, başqa qəbilənin kişiləri onları qaçırtmasın deyə? Baxmamışdan əvvəl sujetə öz fikrinizi mütləq şərhlərdə bizə yazın.
Apati qəbiləsinin qadınları ərlərinə sadiq qalmaq üçün burunlarını kəsir. Onlar burunlarına taxta tıxaclar taxır. Apatani qəbiləsinin sakinləri başqaları tərəfindən qaçırılmamaq üçün özlərini eybəcərləşdirir. Dəriyə bu cür aksesuarların yerləşdirilməsi isə sağlamlıqlarına bir çox problemlər yaradır. Qeyd edək ki, 1970-ci ildə bu adət insan bədəninə qarşı işgəncə kimi qiymətləndirilərək qadağan edilsə də, hələ də könüllü olaraq bu ənənəni icra edən xanımlar var. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Çünki bilmək hər zaman bir addım öndə olmaqdır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.